Bugün Kanal 13-ün DNA televiziyasının rəhbəri Əziz Orucovun məhkəmə prosesi keçirilib. 12:30-da Nəsimi rayon məhkəməsində hakim Şəlalə Həsənovanın sədrliyi ilə məhkəmə prosesi baş tutub və məhkəmə təxirə salınıb. Ona verilmiş 3 il şərti cəzanın sınaq müddətinin qanunvericiliyi ilə nəzərdə tutulmuş bütün şərtlərinə əməl etmiş olduğu üçün sınaq müddətinin yarısını keçmiş olduğunu nəzərə alaraq cəzanın aradan qaldırılması üçün məhkəməyə müraciət edilmişdi. Hamıya bax, bu təxminən oğurluq bir məhkəmə hadisəsi oldu. Xahiş edirəm, o məsələnin üzərində apar topar. Arzu da tutaq, arzu da gəlsin. Kadrlar. Mən artıq canlı yayında. Bugün deməli dostlar, Nəsimi rayon məhkəməsinə müraciət eləmişdik biz və ayın 8 tarixi, 8 oktyabr saat 12:30-a məhkəmə prosesi salınmışdı. Məhkəmə prosesi məzmən şərti azadlıqda sınaq müddətindən bağlı olan müraciət idi ki, biz sınaq müddətinin artıq yarısının bitmiş olmasını, yarıdan çoxunun keçmiş olmasını nəzərə alaraq 3 illik müddətin yerdə qalan hissəsinin belə deyək ki, bağışlanılmasını müraciət edirdik ki, bu cəza müddəti yarıya qədər azaldılsın. Bununla bağlı müraciət eləmişdik. Məhkəmə baxışı bir həftə sonraya 15 oktyabr saat 11:30-a təyin elədi. Şəlalə Həsənovanın Nəsimi rayon məhkəməsində, hakim Şəlalə Həsənovanın təqdimatında. Əziz bəy, Azərbaycan məhkəmələrinin ədalətli qərar çıxardacağına inanırsınızmı? Mən ümid edirəm. Ümid elədiyimdən yana məhkəməyə vermişəm. Yəni, hüquqi müstəvinin bütün formalarının hamısında öz haqqım üçün mübarizəmi davam etdirmək istəyirəm. Bəs məhkəmə prosesinə sizdən başqa jurnalistlərin və gələn dəstəkçilərin buraxılmamasına səbəb nə idi sizcə? Buraxılmama səbəbi kimi əslində hakim belə qeyd elədi ki, mən məhkəməni təxirə salacağam. Yəni, hakimin ilk sözü mənə bu oldu. Dedi ki, bizdə dövlət tərəfindən təyin olunmuş vəkilin işi olduğuna görə gələ bilmir, prosesə qoşula bilməyəcək ki, sizin öz vəkiliniz varmı? Dedim, bəli, mən də öz vəkilim olacaq. Dedi, amma digər bir tərəfdən Ali Məhkəmənin qərarı lazımdır, sizin işin içində dikilməyibdi. Mən dedim ki, Ali Məhkəmənin qərarı məndədir, mən həmən təqdim eləyə bilərəm sizə. Ondan sonra hakim başqa bir söz dedi ki, icra məmurunun rəyi lazım olacaq. İcra məmurunun rəyi kimdədirsə, onun rəyi yoxdur işdə. Onun rəyi olduqdan sonra biz məhkəmə prosesinə baxa bilərik, xarakteristika verməlidir sınaq prosesində. Bu gün Əziz bəy, bu gün bu məhkəmədə polis əməkdaşlarının və icra məmurlarının xüsusi aqressivliyi müşahidə olundu. Nə deyirsiniz ona? Zaten mənim adımla bağlı həmişə aqressivliyi olubdur. İndi də mənim məhkəməmdir. Bəlkə də başqa kimsə sıra bir insan olsaydı, çox olursa olsa yəqin belələməzdilər. Məhkəmə də sanki biraz qapalı keçirildi. Çünki apar topar sizi çağırdılar, amma hamı işdə durdu. Siz qayıtdınız, gəldiniz ki, məhkəmə işi bitdi. Bəli. Yəni, bunu da biraz oğurluq kimi hesab eləmək olarmı? Heç şübhəsiz ki, bayırda jurnalistlər göründülər. Daha əvvəlcədən də jurnalistlərimiz burada çəkiliş eləyərkən polis müdaxilə eləmək istəyirdi işlərinə. Yəni, bundan yana artıq içəridə məlumat var idi ki, jurnalist həmkarlar gəlib. Ona görə mən tək olaraq içəri çağırıldım. Və tək olaraq deyildi ki, məhkəmə təxirə salınacaq və sizə bildiriş verilib bir həftədən sonra. Amma biz istənilən halda ümid edirik ki, məhkəmə ədalətli qərar verir. Bu Şəlalə Həsənova sizin həm də sanksiyanızı verən hakim deyilmi? Bəli, Şəlalə Həsənova mənə birinci dəfə 30 sutkalıq inzibati həbsi verən hakimdir. Məhkəmə təxirə salınmasında başqa hansı var? Başqa əslində etmal eləmirəm ki, nələrsə olsun, lazım olan sənədlərin bu dəqiqə vacibliyə qeyd olundu. Əgər o sənədlər də yoxdursa, hakim matematik olaraq baxmayacaq prosesə. Sizcə hakim haradansa bir tapşırığın verilməsi gözləyirəm. Allah hakimin qapısını açsın. Təşəkkürlər. Çox sağ olun, çox təşəkkür edirəm.